Dost Sinema. Aziz dinleyiciler, Dost Sinema rubrikamız devam eder. Biz bu müsahibəni vətən müharibəsi başlamazdan bir gün öncə yazmışdıq. Amma 27 sentyabrda vətən müharibəsinin başlanması ilə əlaqədar Sinema Radio'da öz efir siyasətini bir qədər dəyişiklik etdi. Bugün isə biz həmin müsahibəni diqqətinizə təqdim edirik. Beləliklə, Dost Sinema rubrikasının qonağı əməkdaş mədəniyyət işçisi, prodüser Nadir Əliyevdir. Nadir müəllim, Azərbaycan Respublikası Milli Məclisinin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva kinematografiya sahəsində boşluqların olduğunu qeyd edib. Bu fikrə münasibətinizi bilmək istərdim. Əslində, kinematograf Azərbaycanın obri sahələri kimi və ümumiyyətlə mədəniyyətin çox vacib olan bir qoludur. Yəni, kinematograf çox vacib bir sahədir və illər ötdüyücə şübhəsiz dünya üzrə götürəndə kinematograf bir yerdə durmur, inkişaf edir, qanunlar dəyişilir ölkədə, o cümlədən də bu da kinematografın yanından keçə bilməz. Şübhəsiz kinematograf da bunlara hamısına reaksiya verməlidir. Bildiyiniz kimi, əmsəf eləmirsə, keçən il Mart ayında hörmətli prezidentimiz və birinci vice prezident Mehriban xanımla yaradıcı insanların görüşü olmuşdu. Və o görüşdə mədəniyyətin bütün sahələri haqqında söhbət oldu və o cümlədən də kinematografiya haqqında. Neçə illərdir şübhəsiz kinematografın inkişafı ilə əlaqədar 2008-ci ildə, özür istəyirəm, deməli, böyük bir proqram qəbul olunmuşdu 2008-2018-ci il dövlət tərəfindən və orada bütün, belə deyək, kinematografla əlaqəli problemlər öz əksini tapmışdı. Şübhəsiz, obyektiv və subyektiv səbəblərdən o proqram, belə deyək, tam yerinə yetirilmədi və şübhəsiz, həmin o yetirilməyən sahələr ki var, onlar bugün həmin o boşluq deyilən sözün təməlidir, belə deyək. Elə oldu ki, hörmətli prezidentimiz, deməli, kinematografçılar qarşısında məsələ qoydu, deməli, kinematografın inkişafına əlaqədar onun bir konsepsiyası olmalıdır və bu baxımdan tapşırıq verildi, yəni, rəhbərlik tərəfindən. Əfsar olsun ki, bu il bilirsiniz, mart ayından və keçən ildə bu məsələləri həll etmək üçün problemlər yanında, obyektiv problemlər, elə birinci bu pandemiya, yəni bir neçə müddətə bu məsələləri, belə deyək, kənarda qoydu. Həmin o konsepsiya deyiləndə kinonun ümumiyyətlə, kinematografın istehsalla əlaqəli strukturun təkmilləşdirilməsi vacib ortalığa çıxdı. Bu baxımdan da bir neçə təşkilatlar tərəfindən, rejissorlar gildiyası tərəfindən, kinematografçılar, Respublika Kinematografiya İttifaqının tərəfindən və bəzi kinematografçılar tərəfindən bu konsepsiyalar təqdim olundu. Yenə deyirəm, bu pandemiya bu məsələni biraz dayandırdı. Həmin o təkliflərdə, deməli, kinonun yeni strukturu, belə deyək, qeyd olunmuşdu və son, belə deyək, hadisələr onu göstərdi ki, şübhəsiz, bu çox ciddi məsələdir və bundan əlaqəli, deməli, təcili tədbirlər görülməlidir. Ona görə də hörmətli Qənirə xanım öz çıxışında bu haqda dedi. İndi, belə deyək, iş kinematografçılar tərəfindədir, yəni top onların tərəfi, onların meydançasındadır və bu boşluqları, bu məsələni, belə deyək, təcili formada həll etmək lazımdır. Şübhəsiz, kino belə bir sahədir ki, onun əsas yaradıcılıq baxımı öz yerində məsələsi o maliyyə məsələsidir. Çünki kino böyük bir təşkilatı istehsaldır, bir neçə sənətinin toplumudur. Orada həm texnika var, həm yaradıcılıq və bu baxımdan bugünkü belə deyək, artıq bazar, belə deyək, komersiyası ortalığa çıxdı və bu öz növbəsində çox şeyləri dəyişməyə məcbur etdi, yəni istehsalda.
Bu baxımdan dövlət həməşə qayğı göstərib, belə də kinematoqrafa və hər il maliyyə ayrılırdı. Amma əfsar olsun ki, bir neçə il bundan qabaq, bir iki il, üç ildir belə, bu maliyyə çox az ayrılırdı. Və şübhəsiz böyük kino proyektləri həyata keçirmək çox çətindir. Və ikinci bir məsələ də var ki, əfsar olsun, bugün mütəxəssislərin az olmağı, peşəkar mütəxəssislərin az olmağı, bu da öz növbəsində problem yaradır kinematografda. Və mən düşünürəm ki, İndi görürsünüz ki, ölkədə bütün sahələrdə islahatlar gedir və o cümlədən də kadr məsələsi var. Orada da. Amma bir şey var ki, mən elə üzümü tutub belə deyik, bütün kinematografçılığa deyirəm ki, o yığılmış problemləri 10 günün bir ayın ərzində həll etmək qeyri-mümkündür. Birinci növbədə mən yenə deyirəm, o dövlət başçımız o konsepsiya baxımından, yəni belə bir bizim qarşımızda tapşırıq qoymuşdu. Onu birinci növbədə belə deyək, dövlətə, yəni Milli Məclisə daha doğrusu təqdim eləmək və orada bu qanunlar qəbul olunmalıdır. Və belə deyək, respublikada kino bazarı yaranmalıdır. Bugün hər şey parakəndədir. Yəni, kino yayım sistemi parakəndədir. Özəl kinoteatrlar, yeganə bizim bir dövlət kinoteatrımız var, o da Nizami kinoteatrıdır. Qalan kinoteatrlar, onların sayı çox azdır, olduqca azdır. Yəni, 10 milyonluq əhali üçün bu demək olar ki, yox dərəcəsindədir. Özə əsas kinoteatrlar Bakıda yerləşir, amma bölgələrdə kinoteatrların olmamağı, yəni lazımı sayda olmamağı, şübhəsiz kinonun inkişafına və tamaşaçılarla kinematografçıların arasında böyük bir uçurum yaranıb. Yəni ki, kinematograf filmi çəkirlər, amma o gedib əsas məqsəd nədir? Tamaşaçıya göstərmək. Və onu biz əyəm görsədə bilmiriksə, yəni çətinliklər yaranırsa, o da üstəlik onu da deyim ki, deməli, əsas bu dəqiqə kino yayımda xarici filmlər alınır və onlar göstərilir. Şübhəsiz onlar çox yüksək peşəkarlıqla görülmüş, istehsal olunmuş filmlərdir. Amma bizim Azərbaycan kinematografı bu son 2-3-4 il ərzində daha çox özəl filmlər yarandı. Onların keyfiyyəti haqqında mən indi danışmaq istəmirəm. Onu belə deyək, daha çox yaradıcı insanlar o vaxtda düzgün məlumat verə bilərlər. Amma yenə də bu özəl belə deyək götürsə çox yaxşı bir haldır. Yəni kino yerdə durmur, çəkirlər, yazırlar ssenarilər. Və mən ümid edirəm ki, indi də bildiyiniz kimi Mədəniyyət Nazirliyinə təzə rəhbər təyin olunub və kino şöbəsinə təzə rəhbər təyin olunub. Gənc bir kadrdır. Çox istedadlı bir kino rejissor Rüfət Həsənov. Güman edirəm və ümid edirəm ki, belə deyək də, bir az zaman keçməlidir ki, həmin o bütün yığılan problemlər ki var bu da, hal-hazırda kinematografda, onlar yavaş-yavaş mərhələ-mərhələ belə deyək, Həll olunacaq. Ona görə biraz belə deyək, səbir etmək lazımdır və inşallah bu düzələr. Nədir müəllim, prodüser və icraçı prodüser. Bu iki vəzifəni gələn biraz fərqləndirək. Hətta səhv etmirəmsə, sovet vaxtı film direktoru da deyirdilər. Bu mən belə deyək, yaralı yerimdir. Niyə? Çünki həqiqətən sovet dönəmində filmin direktorun səlahiyyətləri də çox idi. Və həqiqətən o hətta ideoloji məsələlərə də baxırdı. Yəni məsuliyyət daşıyırdı daha doğrusu. Film nədən çəkilir və ola bilsin ssenari təsdiq olunub, amma istehsal zamanı hansı belə deyək manevrlar olub və süjeti dəyişib nəsə, yəni bunlara da nəzər eləmək. Çünki yenə deyirəm, bütün filmlər dövlət tərəfindən maliyyələşir. Şübhəsiz dövlətin burada maraqları var, ölkənin maraqları var və bu film təkcə bir tamaşaçı üçün deyil.
deyil, bu kütlə içindir. Kütlə də kimlərdir? Cavan insanlardır. Onların o belə deyək püxtələşən vaxtında bunlar elə qida almalıdırlar ki, yəni kino baxımından da qida onların psixologiyasına mənfi təsir göstərməsin. Yəni belə deyək də, amma əslində prodüser təkcə çox adamda prodüser belə deyək də bir insan, bir dənə də kisəsi var pulla, belə deyək, o deyil. Prodüser o deyil. Birincisi, prodüser kinonu çox sevməlidir. Bəlkə belə deyək də, özündən də daha çox. İkinci, şübhəsiz o bir biznesmen kimi pul qoyub pul götürməlidir. Yəni, çəkilən filmi satmalıdır və oradan gəlir etməlidir ki, gələcək filmlər də çəksin. Amma ondan başqa mütləq prodüser yaradıcı adam olmalıdır. İnanın mənə. Və bütün kinoda olan peşələrdən tam mənada başı çıxmalıdır. Anlamalıdır. Yəni o məsəl üçün mən vaxtıkən kinematografiya Moskvada kinematografiya institutunu bitirmişəm. Bizə orada təkcə 2-nin üstünə 2 gəlməyi öyrətmirdilər. Biz orada kino dramaturgiyanı da keçirdik, operator sənətini də keçirdik, rəssam sənətini də, kinoşünaslıq sənətini, yəni bütün kinoda olan sənətlərlə biz tanış olurduq. Şübhəsiz dərindən yox, amma hər halda ümumi bir təsvir, ümumi bir anlayış bizdə var idi. Amma bax, bir aydan sonra, oktyabr ayında, deməli, düz 50 il tamam olacaq ki, mən professional kinonun qapısını açmışam. Yəni, başdan sizi təbrik edirik. Təşəkkür edirəm. Və bu 50 ildə şübhəsiz yığdığım təcrübə, gördüyüm yəni filmlər, bunlar hamısı mənim belə deyək bagajımdır yaxşı mənada. Amma o ki qaldı filmin direktoru, icraçı, prodüser və prodüser, bayaq dedim, prodüser proyekt hazırlayır. Ola bilsin, məsəl üçün, o nəsə istəyir eləsin xalq üçün, insanlar üçün. Yəni, bayaq dedim ki, o kinonu çox sevməlidir. Və bu baxımdan bir proyekt nəzərdə tutur, ideyası var. O, şübhəsiz o ideya üçün, həll etmək üçün birinci rejissoru axtarır, tapır ki, hansı rejissor bu ideyanı həyata keçirə bilər. Ya da ki, ssenarist. Və bu bütün qrupanı, belə deyək, öncədən, yəni bunun parası var. Daha doğrusu o para bunun öz parası deyil. O gərək həmin o maliyyə qaynaqlarını tapsın. Yəni dövlətdimi bu, dövlətdənmi almaq, ya özəl şəxsi belə fiziki insanlardan, təşkilatlardan. Əfsuslar olsun ki, Azərbaycanda hal-hazırda o bazar yoxdur ki, gedib kimdənsə pul alasan. Çünki kinonun istehsalı böyük vəsait tələb edir. Bir arada Azərbaycanda belə deyək, o bayaq dediyim özəl filmlər yarandı. Onlar çox az bir büdcəyə çəkilən filmlər oldu. Belə kino var, az büdcəli filmlər. Bəs Nadir müəllim, az büdcəli olan filmdə icraçı, prodüserin hansı məsuliyyəti var? Məsuliyyət odur ki, keyfiyyəti saxlamaq belə deyək, şərti ilə onun əlində olan vəsaiti düzgün yerlərə pulu xərcləmək, prioritet belə deyək, qəbul etməli, prioritet nə vacibdir onun üçün. Və bu baxımdan elə eləməlidir ki, o onun əlində olan pul filmin axırına qədər çatsın. Başa düşürsünüz. Olmasın ki, yəni, pulu xərclədi çəkiliş dövründə, indi deyilə post-production, amma əslində elə bu montaj dövrüdür. Orada işlər var ki, ora pul lazım olacaq, apa pul qutarıb. Yəni, bunu belə deyək də, çox diqqətlə o pullara nəzarət etməlidir və filmi sona, istehsalını sona çatdırmaq əsas məqsəd budur. Sonra isə şübhəsiz filmin yayımlanmağında böyük rolu var onun, çünki baha satmalıdır, ucuz satmalıdır, film çox getməlidir, yəni bunlar çox vacib məsələlərdir. Nadir müəllim, ümumiyyətlə kino böyük maliyyə vəsaiti tələb edən bir sənət, yəni öyrəşdiyimiz ifadə budur, amma son dövrdə gənc rejissorlarımızın beynəlxalq festivallardakı uğurları bu fikirlə ziddiyyət təşkil edir. Məlum olur ki, əslində onlar filmlərə heç də böyük vəsaiti çəkməyiblər və bu barədə istərdim danışaq. Məsələn, böyük vəsaitin xərcləndiyi film özünü doğrultmur, amma az büdcəli filmdə bu, belə deyək də, öz əksini tapır.
Eğer siz festivallardan danıştınız ve o bizim filmler ki az büdcəli filmler gedir festivallara ve orada çox vaxtı uğur kazanırlar. Bunun təhlil eləsək o filmleri görürsünüz ki orada aktörlerin sayı da azdı, dekorasiyalar da yoxdu, interiyerlerde çekilen, büyük belə deyək, vəsait tələb edən quruluş səhnələri yoxdu. Çox sadə interiyerlerde çekilen filmler az aktörlerle ve belə deyək, nəqliyyatın çox olmağı, yani çekilişdə istifadə edilən nəqliyyatlar, yani çox lokal bir kamerli belə bir filmler çekilir, eğer nəzər yetirsiniz. Şübhəsiz belə filmlere də və ondan başqa çox az müddətə çekirlər. Bu bir tərəfdən yaxşıdır, yani pulun vəsaitin az xərclənməsi üçün. Amma o bir tərəfdən bu tələskənlik, yani tez çekek 3 günü, 5 günlük çekilişi 3 günə çekek, şübhəsiz az vəsait, amma o biraz tələskənlik filmə çox vaxtı ziyan verir, nəinki müsbət bir təsir görsədir. Amma üzr istəyirəm, bu prodüser icraçı, əslində icraçı prodüser, prodüserin vəzifələrini icra edən insandır. Ona göre de ama əfsuslar olsun ki bizim indi mən bununla məşğul olmuşam, icraçı prodüserin belə deyək səlahiyyətləri biraz azalıb. Azaldıblar daha doğrusu. O demək olar ki heç nə həll eləyə bilmir. Əsas söhbətlər, əsas danışıqlar rejissorla gedir. Çünki rejissor filmi çekir ve hatta indi fikir versəz filmin titrlərinə görürsünüz ki filmin müəllifi de, rejissoru da, hatta prodüseri de rejissordur. Şübhəsiz icraçı prodüser burada belə deyək, ona əslində düşən vəzifənin çox daraldıblar. O ancaq belə deyək, icraçıdır. Ama böyle olmamalıdır. Çünkü yeni deyirəm, xüsusən də əgər bu icraçı prodüser profesyonel bir işçidir, böyük təcrübəsi var, ona biraz səlahiyyətlər verməlidir. Şübhəsiz ki, sonra cavabdehdir bu insan olmalıdır. Xərclədiyi pula da, çəkdiyi filmə də. Ne güzel. Nadir bəyim, çox xoş oldu sizinlə söhbət etmək. İşlərinizdə mən sizə uğurlar diləyirəm. Gəldiyiniz üçün də təşəkkür edirəm.